Assalamu alaikum, mənim adım Seydəli. Mənim ismim Qudrat. Data Oku Mərkəzində robota texnika kursuda 3 aydan bir an okub geləyəbimiz. Yine hazır bizə işlə gəndərsəmizi görsətəmiz. Yine 10 cm'dan kiçikinə bolsa, yine sifrimiz açıladı. Əgər də 10 cm'dan kətta masofa bolsa, lampçikələ ölçədi. Sifrimizin açımız üçün 10 cm'dan kiçikinə masofa bolsa gerek. Bizə şunu ətdirib, kod ingilizsiz koyubmaz. Bu, yine şu proyektini açış üçün bizə bir saat getdi. Mən həm inancı konstruktorla mən etdim. Qudrat əsə kodla yazdı. Biz bu yürgə gelməsimizdən aldım. Bu məsələni qiyin deyib öyle gəndik. Bu yürgə kilgəç az yine yönəliş bilən şunda zor proyektlərini işləb durmuş. Bizən güzel çıxdı, devam etdik. Bizən sizlərə bundan zor proyektlə işləb görsətəmiz.